Aygün bəylərin ölümüyle Rüqayənin o hönkürərək mən anama vermə deməsi mənim son bir ayda bu boyda ürəyimdə bir xət belə qalmışdısa o da paramparça oldu. Mən Rüqayəyə toxunacağım, keçəcəm indi Rüqayənin həyatı ilə bağlı danışacağım. Amma Aygün bəylər bir daha gəlməyəcəkdi. Belə bir səs bir daha olmayacaktı. O büyük bir ses, o ləyaqətli, əxlaqlı, ismətli, aburlu, həyalı. Bir çoxları sənətdən başqa hər şeylə məşğul olub. Yanıyla, yöyrəsiylə, nə bilim nəyilə. Amma Aygün bəylər səslə, sənətlə yaşayan bir insan olub. Mən çox üzr istəyirəm ki, Yəni, məni bağışlayın. Bəlkə biraz sərt səslənəcək. Bəlkə kiminsə qəlbinə toxunacam. Bəlkə başqa bir düşmən qazanacam bugün özümə. Heç mənim umurumda deyil. Mənim Allahdan başqa kimsədən heç bir qorxum da yoxdur. Kim necə anlayırsa anlasın. Amma mən buradan bizim o insanlarımız var, izləyicilərimiz var. Sənətə qiymət verin, sənətkara qiymət verin deyirəm sizə. Sonra oturub dünən, baxıram, mən havalimanında işitmişəm Aygün bəylərin ölüm xəbərini və orada insanlar, yad insanlar dili bilmirlər nə, baxırlar mən hönkür-hönkür ağlayıram, gözümdən sular tökülür. Bəlkə də fikirləşirlər ki, hansısa bir şəxsi bir problemim var, ona görə ağlayırdım. Amma mənim şəxsi problemim yox. Mən böyük bir sənətin bitişinə ağlamışam. Böyük bir səsin bitişinə ağlamışam. Mən Aygün bəylər kimi bir sənətkarım bir daha gəlməyəcəyinə, bu səsin bir daha, təkcə səs yox, sən alim ola bilərsən, insan deyilsənsə, nə inirəm sənin alimliyini, al o diplomu, at zibilliyə. O, həm bir qadın olaraq, həm insan olaraq, həm şəxsiyyət olaraq, həm sənətkardıydı, sənətkar. Sənətkardıydı, bütünlüklə tamamlamışdı. Bir dəfə eşitdinizmi, kiminsə bu xəstəliyində qapısını döyüb nəsə istəsin? Ən son efirlərindən biri Günaydın Azərbaycanıydı. Mən ona efir bitəndən sonra bacısı şahiddir. Dedim, sizə nə lazımdır? Maddi, mənəvi. Dəstək vermək istəyirəm. Dedi, xoş gedəm xanım, sizin sevginiz mənim üçün yetərlidir. Hansı bu bir adam deyə bilər ki, xəstəliyi ilə mənim qapımı döyüb, konsert verdi, kimə zəng elədi, dedi ki, yardım edin. Heç kimsə ehtiyacı yox idi Aygün bəylərin. Çünki o Aygün bəylər idi. Səsi ilə, sənəti ilə, əxlaqı və ləyaqəti ilə. Ona görə belə sənətkarlara, belə insanlara vaxtında qiymət verin ki, getdikdən sonra bilet, bir dənə konsertinə bir bilet almayanlar palaz-palaz yazılar yazır. Ah, böyük bir sənətkar itirdi. O sənətkarın konsertini izləməyə gedənlər o salonun salondakılarla bitməməli idi. Minlərlə insan o salonun çölündə gözləməli idi. Yeri olmamalıydı. Çünki Aygün bəylər, belə bir səs, belə bir sənət qoruyun. Ləyaqətli insanları qoruyun. Yaxşıları qoruyun. Ola bilər şəxsi müstəvidə problemləriniz ola bilər. Şəxsi müstəvidə probleminiz olan insanların o yaxşı keyfiyyətlərini, səsini, sənətinə, peşəsinə, sevgisini göz ardı etməyin. Qoruyun, vallah yaxşıların sayı azalır. Vallah biz çox böyük sənətkarları itiririk və çox təəssüf ki, yeri dolmur. Çox təəssüf ki, onların yerinə gələnlər belə bir neçə nəfəri çıxmaq şərti ilə natamamdır.